Göyçayda həkimlər bir araya gəliblər. Səhiyyə Nazirliyi və Elmi Cərrahiyyə Mərkəzi tərəfindən təşkil olunan müşavirədə ürək və damar cərrahiyyəsi barədə ətraflı məlumat verilib. Tədbirdə ürəyin ritm pozğunluğunun cərrahi müalicəsi haqqında danışılıb. Ürək damar xəstəliklərinin klinikası və diaqnostikası, yeni müalicə üsulları və müalicədən sonra onların müşahidəsi haqqında geniş informasiya verilib. Həkimlərin sualları cavablandırılıb. Müşavirənin məqsədi bizim həkimlərimizi, rayonda işləyən, rayonlarda işləyən həkimlərimizi bizim institutumuzda tətbiq olunan yeni müalicə üsulları, yeni müayinə üsulları, ələxüsusda ürək cərrahiyyəsinə aid üsulları ilə əlaqədardır.